vaxtınız xeyir olsun, əziz İksal İnternet Televiziyasının izləyiciləri. Siyasi baxış verilişi ilə qarşınızdayıq. Hər dəfə olduğu kimi bu dəfə də studiyamızın qonağı var. Qonağımız Yeni Azərbaycan Partiyasının Tibb Universiteti üzrə Gənclər Birliyinin sədri Rauf Vəliyevdir. Rauf, xoş gördük səni. Xoş gördük, amin. Mən də sizi salamlayıram, izləyicilərimizi salamlayıram və sizə təşəkkür edirəm ki, dəvət eləmişsiniz verilişinizə. Çox sağ olun. Biz də təşəkkür edirik gəldiyiniz üçün. Rauf, bildiyimiz kimi hər bir ölkənin uğurlu gələcəyi həmin ölkədə aparılan gənclər siyasətindən asılıdır. Sən də bir gənc olaraq ölkədə aparılan gənclər siyasətini necə qiymətləndirərdin? Çox yaxşı sualdır. Bugün ölkəmizdə aparılan gənclər siyasəti və bizim də bir gənc kimi bu prosesin içində olduğumuzu nəzərə alsaq, mən çox müsbət qiymətləndirirəm. Bildiyimiz kimi gənclər siyasəti ta Ulu Öndər Heydər Əliyevin hakimiyyətə gəldiyi ildən indiyə qədər davam etdirilir. Belə deyək, gənclər siyasətinin bir çox sahələrin həmmüəllifi olduğu kimi, Ulu Öndər məhz gənclər siyasətində həmmüəllifidir. 93-cü ildən başladılan gənclər siyasəti, 94-cü ildə Gənclərman Nazirliyinin təsis olunması, 96-cı ildə gənclərin forumu keçirilməsi, 97-ci ildə gənclər günü təsis olunması və o gündən indiyə qədər də davam etdirilən bu siyasət, daha da şaxələndirilən siyasət bugün artıq öz müsbət nəticəsini verir. Və belə deyək, Ulu Öndərimizin ideyaları yaşayır və onun daha da genişlənmiş formasını biz görürük. Bugün ölkəmizdə həyata keçirilən gənclər siyasətinin ən ana belə deyək, xətlərindən biri bizim partiyamıza, Yeni Azərbaycan Partiyasına məxsusdur. Və Yeni Azərbaycan Partiyasının gəncləri bugün istər ölkə səviyyəsində, istər beynəlxalq müstəvidə ölkəmizin artıq bir təmsilçisinə çevriliblər. Və Yeni Azərbaycan Partiyasının gəncləri bizim ölkəmizdə baş verən hazırki prosesləri, istər Dağlıq Qarabağ münaqişəsi olsun, istər Azərbaycan həqiqətlərinin dünya çatdırılması olsun, bu istiqamətdə çox belə deyə, layiqli fəaliyyət göstərirlər. Və o baxımdan da mən bir gənc kimi bunu çox müsbət qiymətləndirirəm. Və hesab edirəm ki, çox düzgün bir inkişaf xəttinə sahibik bu sahədə. Rauf, elə hesab edirəm ki, 2020-ci ilin könüllər ili kimi elan edilməsi də gənclərə göstərilən diqqət və qayğının bir nümunəsidir. Bu barədə fikirlərim maraqlıdır. Çox düzgün qeyd edirsiniz. 2020-ci ilə qədər olan fəaliyyətləri nəzərə alsaq, biz bu ilin məhz könüllər ili olacağını öncədən planlaya bilərdik, belə deyək, ağlımıza müəyyənləşdirə bilərdik. Çünki dövlət siyasətinin, ölkə siyasətinin ən əsas sahələrindən biri də gənclər siyasətidir. Və gənclər siyasəti artıq bir model şəklində tətbiq olunur və deyərdim, ideal formada da inkişaf elətdirilir. Könüllər ili isə bu gənclər siyasətinin bir konkret bir ili olaraq qeyd olunur və bu ildə gənclərin təşkilatlanması, gənclərin təşəbbüsü ilə gənclər üçün təşkil olan tədbirlərin kütləvliyi mən hesab edirəm ki, daha da artacaqdır. Və bu il Cənab Prezident İlham Əliyev tərəfindən gənclərə, bizə verilən ən böyük hədiyyədir. Mən bunu gənclərin bayramı kimi də dəyərləndirirəm ki, bu ilə həqiqətən də gənclərin bayramı olacaq il ərzində. Çünki il başlayandan artıq biz kütləvi tədbirlərdə iştirak edirik. Gənclərin istər mükafatlandırılmaları olsun, istər tədbirləri cəlb olunması, beynəlxalq tədbirlərdə iştirakı. Bu könüllülərə, gənclərə verilən ən böyük dəyərdir və hədiyyədir. Bu gün gənclər beynəlxalq müstəvidə özlərini necə göstərə bilirlər, özlərini necə təsdiq edirlər? Bu barədə fikirlərim maraqlıdır. Öncə də qeyd etdiyim kimi, bugün ölkə gənclərimiz beynəlxalq müstəvidə müxtəlif tədbirlərdə, müxtəlif belə deyə, aksiyalarda, müxtəlif fəaliyyətlərdə öz töhfələrini verirlər. Mən bunu bir tərəfdən dəyərləndirirəm nəyə görə? Çünki öncəki illərdə, məsələn, biz bir 30 il öncəli müqayisə eləsək, gənclərin təşkilatlanması, gənclərin fəaliyyəti olduqca zəif bir çevrədə saxlanmışdı. Xüsusilə 88-ci, 93-cü illər arasında ölkə gənclərimizin gənclər siyasəti bir kənara qoyulmuşdu və unudulmuşdu, bəli, gənclərin potensialına istifadə olunmurdu. Biz bugün düzgün bir resursdan istifadə edərək, gənclərimizin potensialına istifadə edərək öz sözümüzü, öz həqiqətlərimizi dünyaya, ictimaiyyətinə çatdırırıq. Bugün gənclərimiz Gənclər Fondu tərəfindən, Gənclərman Nazirliyi tərəfindən beynəlxalq tədbirlərdə iştirakçılar dəstəklənir. Və bu iştirakçılar nəticəsində də belə deyək, bir 30-40 ölkənin qatıldığı tədbirdə əgər bizim də bir gəncimiz, bir belə deyək, həm yaşadığımız bizi təmsil edirsə, bizim adımızdan danışırsa, ölkəmizin bir səfiri olaraq çıxış edirsə, mən hesab edirəm ki, bu çox gözəl və çox müsbət bir haldır və özlərini çox yüksək səviyyədə bu istiqamətdə də təsdiq edirlər gənclərimiz. Təmsil etdiyiniz Tibb Universitetində gənclərlə hansı işləri görürsünüz? Ümumiyyətlə, gənclərin kreativliyi sizi qanə edirmi? Öncə kreativlikdən danışaq. Bugün gənclərimiz, maşallah olsun, hər bir sahədə olduqca təşəbbüskarlar. İstər öz sahələrində, istər ümumilikdə fərqli sahələr olsun. Hər bir gəncimiz müəyyən bir
töhfə verməyə, müəyyən təşəbbüsə çıxışa çalışır və bu elə ən gözəl nümunədir ki, kreativlik üçün belə deyək, ölkəmiz adına, gənclərimiz adına bir iş görmək mən hesab edirəm ki, olduqca yaxşı bir haldır. Gəldik Tibb Universitetinə. Tibb Universitetində bildiyimiz kimi gənclərlə bağlı təşkilatlar fəaliyyət göstərir. İstər Yeni Azərbaycan Partiyasının Gənclər Birliyi, Tələbə Gənclər Təşkilatı, Tələbə Elmi Cəmiyyəti fəaliyyət göstərir. Və Tibb Universitetinin tələbələri də ölkəmizin gənclər siyasətindən kənarda qala bilməzlər təbii ki. Və universitetimizdə də gənclər siyasəti universitet rəhbərliyi tərəfindən ölkə rəhbərliyinin vahid siyasi kursuna belə deyək, istinadən fəaliyyət göstərir. Və universitet rəhbərliyi tərəfindən dəstəklənir gənclərin fəaliyyəti. Universitetimizdə istər gənclərin elmi fəaliyyətləri, istər sosial layihələri çox uğurla həyata keçirilir. Bura aiddir gənclərimizin elmi tədbirlərdə iştirakı, gənclərimizin ölkə səviyyəli tədbirlərdə iştirakı, eyni zamanda onların ölkə səviyyəli tədbirlərdə iştirakı ilə yanaşı artıq təşkilatçı qismində çıxışı və onların beynəlxalq tədbirlərdə iştirakı. Məsələn, nümunə olaraq özüm deyə bilərəm ki, bizim hər il onlarla gəncimiz, onlara tələbəmiz, Tibb Universitetinin tələbəsi iştirak edirlər müxtəlif elmi konferanslarda, müxtəlif belə deyək, beynəlxalq səviyyəli sosial layihələrdə. Ötən həftə məsələn mən Dağıstanda səfərdə idik. Bizim universitet komandası ilə ilkin tibbi yardım komandası Dağıstanda səfərə getmişdi. Bir olimpiyadaya qoşulmuşdu. Və sevindirici haldır ki, biz əcnəbi komandalar arasında birinci yerə layiq görüldük. Və bu da bizim öz belə deyək, məhz tibb sahəsi üzrə bir uğurlarımızdan biridir. Və qeyd edelim ki, bu fəaliyyətimiz universitet rəhbərliyi tərəfindən dəstəkləndi. Bizim komandanın bütün xərcləri qarşılandı və bu da təbii ki, bir stimuldur ki, növbəti layihələrdə iştirak üçün. Gənclər sosial şəbəkələrdə çox aktivdirlər. Bunun müsbət tərəfləri olduğu kimi mənfi tərəfləri də var. Siz universitetdə bu barədə hansı maarifləndirmə işləri aparırsınız? Bugün gənclərimiz təbii ki, sosial şəbəkələrdə aktivdirlər. Bu bir tərəfdən çox yaxşıdır. Yaxşıdır ona görə ki, bugün gənclərimiz öz fəaliyyətlərini sosial şəbəkə üzərindən paylaşaraq insanlara çatdıra bilirlər və eyni zamanda ölkəmizdə baş verən prosesləri ictimaiyyətə çatdıra bilirlər. Qarabağ həqiqətlərini, ölkəmizə qarşı, xalqımıza qarşı uzun illər ərzində baş vermiş faciələri, belə deyək, konkret faktlar əsasında şəkillərlə, fotomateriallar, videomateriallar şəklində ictimaiyyətə çatdırırlar və bu bəzən kütləvi hal alır və vahid hashtaglərlə biz bunu olduqca böyük bir kütləyə çatdırmış oluruq və bu da bizim belə deyək, dövlət səviyyəsində aparılan siyasətə bir ən azından bir dəstək olaraq dəyərləndirə bilər. Qaldıq digər tərəfdən, bugün gənclərimiz deyərdim, sosial şəbəkələrin imkanlarından bəzən ifrat dərəcədə istifadə edirlər. Buna misal olaraq, bir-birinə qarşı belə deyək, lazımsız fikirlər, mübahisələr, belə deyək ki, münaqişələr bəzən yaranır. Bunlar dəstəklənməyən addımlardır və eyni zamanda müxtəlif radikal insanların çağırışlarına bəzi gənclərimiz, xüsusilə az yaşlı gənclərimiz dəstək verirlər. Bu da eyni zamanda xoş gəlməz bir haldır. Çünki gənclər yaxşı olardı ki, düzdür, müəyyən yaş limiti qoyulub artıq, hətta sosial şəbəkədə qeydiyyatdan keçirilən son aylarda şəxsiyyət vəsiqəsi sürət tələb olunur və bu da bir növ təhlükəsi baxımından çox yaxşıdır ki, yaşı tamam olmayan, məsələn 18 yaşına qədər olan insanların məhdudlaşdırılması istifadəsi. Bu, belə deyək, mən bayaq qeyd elədiyim halların uşaq düşüncəsi ilə atılan addımların qarşısını ala bilər. Artıq 18 yaşında bir gənc, düşünürəm, universitet təhsil olan bir gənc, yetərli bir, layiqli bir sosial çevrəsi varsa, o normal düşüncəyə sahib olacaq və normal şəkildə fəaliyyət göstərəcək. Necə ki, normal aktivlik göstərir universitetində olsun gənclər arasında, eyni zamanda sosial şəbəkədə. Amma yaş həddi gözlənilməsə, məsələn, bir düşünün ki, 13 yaşında bir insan girib sosial şəbəkəyə, ondan bir 20-30 yaş yuxarı bir insan da paylaşıb ki, məsələn, özünə sərfləyən baxımından da ki, bu iş əslində belə olmalı deyil. Başqa bir tərzdə olmalıdır. Və təbii ki, mən o uşağı biz düşünsək, o normal bir nəticə çıxara bilməyəcək bu məsələdən. Kütləvilik belə deyək də, kütləyə uyacaq və həmin insanın arxası gedəcəklər. Bu, xoşagəlməz bir haldır. Ona görə də yaxşı olar ki, gənclərimiz bugün radikal addımlardan daha çox ölkəmizin təbliğinə məşğul olsunlar, gənclərimizin fəaliyyətlərini işıqlandırsınlar, eyni zamanda öz fəaliyyətlərini işıqlandırsınlar sosial şəbəkələrdə, eyni zamanda ölkə rəhbərliyinin siyasətini dəstəkləsinlər. Yəni, bu bir mesajdır, bu bir siqnaldır ki, bugün gənclərimiz hansı istiqamətdə inkişaf edirlər və hansı istiqamətdə daha çox meyillidirlər. Mən müsbət tərəflərini daha çox gördüyümə görə
bir 80% deyək ki, müsbət cəhətləri varsa, bizim gənclərimizin 20% neqativ cəhətləri var və bu həmişə də əks əlaqə olub, həmişə də bu hallar belə deyək, tənzimlənməlidir. O baxımdan da mən ümumilikdə müsbət dəyərləndirirəm fəaliyyətlərini və o digər tərəfə də məsləhət görürəm ki, daha uğurlu təşəbbüslərə dəstək versinlər. Mən bir şey də xüsusilə qeyd eləmək istəyirəm ki, bu gün belə deyək, dünya səviyyəsində münaqişəli ölkələr var və münaqişəli cəmiyyətlərdə informasiya müharibəsi gedir hazırda və mən gənclərimizə tövsiyə edərdim ki, bugünkü sosial şəbəkələrin imkanlarını istifadə edib informasiya müharibəsində bizim belə deyək, xalqımıza, torpaqlarımıza qarşı uzun illərdir ki, düşmənçilik siyasəti yeridən Ermənistan kimi bir mənfur ölkəyə, onun gənclərinə, onun belə deyək, ictimaiyyətinə çatdırsınlar ki, bizim həqiqətlərimiz, belə deyək, Qarabağ həqiqətləri var, onların bizim xalqımıza qarşı törətdiyi vəhşiliklər unudulmur və bu gənclərimiz tərəfindən tanınır, dəstəklənir. Və bu adımlarla həm qarşı tərəfə bir mesaj vermiş olacaqlar, eyni zamanda dünya ictimaiyyətinin diqqətini cəlb edəcək bu məsələyə. Maraqlı söhbətə görə təşəkkür edirəm. Belə, bir siyasi baxış verilişinin daha sonuna gəldik. Xatırladım ki, bugünkü qonağımız Yeni Azərbaycan Partiyasının Azərbaycan Tibb Universiteti üzrə Gənclər Birliyinin sədri Rauf Vəliyev idi. Sağ olun, salamat qalın.